2019-cu ilin noyabrın 19-unda itkin düşen Tovuz rayonunun Dondarquşçu kənd sakinlərinin Quliyevan qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanovun azadlığa buraxılması üçün kənd sakinləri bir araya gəlib. 1600-ə yaxın kənd sakini yazılı formada Prezident İlham Əliyevə və hüquq mühafizə orqanlarına müraciət ünvanlayıb sakinlərin bir neçə söz fikirlərini kanal 13-ə bölüşüb. Əliyevə Zəhri Həmid qızı. Mən bu ailənin, bu ailə mənim həm qohumumdur, həm də qonşuyam bu ailədə mən. Biz dəfələrlə 15 ayda, 15 aydır mübarizə aparırıq, çarpışırıq, amma ortaya heç nə çıxmıyır. İndi cənab prezident, əgər imkandırsa, vaxtınız varsa, o qızıldan qiymətli vaxtınızın onca dəqiqəsini bizim bu kəndə sərf elə. Bu yazıq ailə çöküb gedib. Biz kənddə çökmüşük, bir nəsil olaraq çökmüşük, tək ailə yox, kənd də çöküb. Bu bizim kəndə, ailəyə, nəsilə, rayona bir qara ləkədir. Biz bu ləkəni istəmirik, biz haqqı ədaləti istəyirik. Dəfələrlə biz qəbullarda olduq, dəfələrlə qışqırdıq, hayqırdıq səsimizə səs verən olmadı günü büyünə qədər. Axı, bu 15 ayda bu ilkin niyə günahsız yatmalıdır? Cinayəti kimsə törətsin, bayırda gəlsin, gözümüzün içinə baxa-baxa, hər kimdirsə. Yəqin buyurmayıb, yaşayır ki, gözümüzün içinə baxa-baxa gəzir. Amma ilkin haqsız yatır. Səbəb nədir? Nə olar? Bir vaxtınızı sərf edin. Biz də bu torpağın vətəndaşıyıq. Biz də bu hüququmuz var. Öz hüquqlarımızı tələb edirik sizdən. Siz bizim prezidentimizsən. Bizim başqa prezidentimiz yoxdur. Biz oraya müraciət edirik. Biz ancaq sizə müraciət edirik. Bizim şahımıza azadlıq istəyirik. 10.500 nəfər biz imza topladıq, yazdıq. Bir dəfələrlə sizi müraciət elədik. Necə yəni bu müraciət gedib sizə çatmayır? Sizin devlet memurlarınız milletle karşı karşıya koyur sizi. Xahiş edirik. Bizim müraciətimizə baxın. Bu haqsızlığa son koyun. Bizim prezidentimiz sizsiniz. Başqa adama bir söz deyə bilmərik. Haqqımız da yoxdur. Bir devlet memurlarına sərəncam verin. Qoyun bu işlere haqla, ədalətle baxılsın. Və gəlsinlər, görsünlər ki, bu evde bu kimsəsiz bir otaqda bir uşaq 45 gün necə yaşadı, necə yatdı. Bu hamıya məlumdur. Axı biz utanırıq. Kənd içində, el içində, Gürcüstandan zəng çalınır, Rusiyadan zəng çalınır, danışır ki, yazıq ilkinin axırı nə oldu? O yazıq haqsız yatır. Yəni, bu, Allaha çatdı, sizə çatmadı da bu iş. Allaha ki çatıb, haqqı Allaha çatıb, bizim səsimiz, yəni prezidentimiz sizə çatmadı. Xahiş edirik, bu işə haqla, ədalətlə baxın. Xahiş edirik, əsəbdən danışa bilmirəm, bizim mən. Həsən Rövşən Tatlıq oğlu, Dondarquşçu kəndi, Süleymanov ilkinin qonşusu. Mən öz adımla çıxış edirəm ki, kənd cəmiyyəti bir-birə məlumat topladıq, imza atdıq, göndərdik ki, bu ilkinin buraxılmağı məsələsini. Xahiş edirəm, buna düzgün baxılsın. Hər dəfə biz çıxışımızda, hər dəfə müraciətimizdə, hörmətli prezidentimizdə xahiş edirik ki, bu işi ona çatmır. Əgər o kər kim istəyirsə, öz nümayəndələrindən, öz rəhbərlərindən, etibar elədiyi rəhbərlərdən birini göndərsin burada. Kənd cəmiyyətinin özü dəyək müraciətini eşitsin və bunun buraxılmağını xahiş edirik. Ona görə xahiş edirik buraxılmağını ki, bizdə burada böyük bir sir qalır ki, bu Süleymanov ilkin bu işi tutmayaraq. Azərbaycanın günü-gündən inkişaf eləmiş ölkə. Bu boyda torpağımız əldən getmişdir. Hörmətli prezidentimiz torpağımızı qaytardı özümüzə. Hər bir adı şəfəqləndirir. Amma bu işi niyə yatırır? Bu işin dalında nələr durur? Onu bilmək istəyirik ki, bir körpənin günahı nə idi? Körpənin günahı nə idi ki, qanı batır və bir dənə ağrı savadlı oğul gedib orada yatır. Bu ata-ananın axı-naxı yerdə qalmasın. Bunu xahiş edirik baş prokurorluqdan da. Müraciət edirik. Mehriban xanımdan da. Bunlar bu işdən düzgün ədalətdən baxılsın və biz Dondar cəmiyyətinin belindən bu ləkə götürülsün. Biz də ondan sonra bilək ki, həqiqətən də Azərbaycanda qanun yerinə yetirilir. Xahiş edirəm bunu çatdırasın. Tayin Erman Əskərov. Biz kənd adamları bir neçə dəfə yazılı surətdə Respublika Prokuraturasına yüksək vəzifələrə məlumat vermişik, bu işə heç bir baxılmıyor. İndi prezidentdən, prokuraturadan xahişimiz odur ki, bu işə ədati
düzgün baxsın, bizə köməklər edin. Mən əlbəttə deyim ki, İlkin Süleymanov 15 aydan artıq ki, həbs olunub. İndiyə qədər onun haqqında nə işlər qaldırılsa, heç bir sübut fakt yoxdur ortada ki, həll olsun. Bununla əlaqədar biz kənd sakinləri 3 dəfə prezidentə, daxili işlər nazirinə, vitse prezidentə, Respublika prokurorluğu, təhlükəsizlik komitəsinə müraciət, yazılı surətdə müraciət edirlər. Birinci dəfə ayrı-ayrı qrupa şəklində kənd 350 nəfərə yaxın adam, ayrı-ayrı 25, 30, 40, hələ öz qrupalar şəklində prezidentə dediyim təşkilatlara müraciət edirlər. İkinci dəfə 500-dən çox kənd sakinləri bir yerdə müraciət edirlər. İndi axırıncı dəfə İlkini tanıyan yaxın qohumlar, tanışlar, bilişlər, İlkini bilik tanıyan adamlar, 1500-dən çox adam prezidentə, vitse prezidentə, Respublika prokurorluğu, Daxili İşlər Nazirliyinə, Təhlükəsizlik Komitəsinə yazılı pasp nömrəsi imzasıyla müraciət edir ki, cənab prezident, sizdən artıq dərəcədə xahiş edir ki, bu araşdırmalar mən belə başa düşürəm ki, bir ağsaqqal kimi. Bu bir belə haqqı səhvlar prezidentə çatsa, prezident indi bunun haqqında tədbir görmüşdür. Ona görə mən prezidentimizdə xahiş edirəm, bununla maraqlana, görə bu haqqı səhvlar nə oyundur, nə haqqı səhvdir ki, bu gedən bir belə sənətlər heç hansı oraya çatmayır. Bir adamla bir məlumat bizə çatmır ki, bu eləcə bizə yalnız bu məlumat gəlir ki, prezident aparatının məktub çatdı, cavabı gəlir bu. Bundan sonra bundan bir səs səmi çıxmır. Ona görə biz prezidentdən, vitse prezidentdən, Respublika prokurorunun yüksək dərəcədə xahiş edirik. Bu işin haqqı ədalətlə araşdırılmasında bizə köməkdarlıq eləsin. Həsənova başxanım İsmail qızı. Mən bu ailənin ən yaxını, həm yaxın olmağımın, həm qonşuyuq. O uşaqlıqdan əlimdə böyüyən uşaqdır. Kim də gəlib maraqlansa, maraqlana bilər o uşağın bir nöqsanını. Qüsuru olmayıb indiyyətən, Allaha and olsun. Xahiş eləyirəm rəhbərlərimizdən, böyüklərimizdən, bizim səsimizə səs versin. Bu günahsız, bu oğlanın qapısını açsın, bu nəslin üstündən bu ləkiyi silsin. Bir də o körpənin qatili üzə çıxmağını istəyirəm. O da bir körpədir, bir ailənin körpəsidir. O da bir bizim qanımızdan, canı canımızdandır. Mən bunu xahiş eləyirəm, əgər bizim rəhbərimizə bu çatırsa, deşidirsə də, bu işə ciddi yanaşılsın, bu ləkə bu uşağın üstündən götürülsün, onun azadlığını istəyirik qadın. Vəliyevə Sevda Səməd qızı, mən ölkə prezidentimiz İlham Əliyev cənablarından xahiş edirəm, Mehriban Əliyevə xanımdan xahiş edirəm, bu ilkinin günahsızlığı, bu ilkinin günahsızlığını çöldən çölə 10 dəqiqəyə gedib gətirilən ilkin, bu boyda 15 ayda günahsız yatır. Burada ortada 2 dənə körpə günahsız var. Biri İlkin Süleymanov, biri Nərmin Quliyev. Bu Nərmin Quliyevanın qatilini tapılmasını istəyirik. İlkinin azadlığa çıxmasını istəyirik. Əgər maraqlansalar biz 1500 nəfər səs toplamışıq, yazılı sürətdə göndərmişik. Maraqlansalar gələrlər də, baxarlar da. İlkin Süleymanov, Nərmin Quliyevanı saxladığı yerə də məlumatları olar. Əgər bunun bu işlə maraqlanmaq istəsələr, gələr, baxarlar, araşdırarlar, bu işin sonuna çıxarlar. Da bu qədər olmaz, bu qədər günahsız insan nə qədər yatmalıdır bu türmədə, niyə yatmalıdır, bunun bir dəlili bir sübutu olmalıdır, bunun bir sonu olmalıdır, bir işin əvvəl olduğu kimi son da olmalıdır, bu nə qədər çəkməlidir. Biz xahiş deyilirik, İlkin Süleymanovu azadlığa buraxsınlar inşallah. Əliyeva Valide Həmid qızı, bizim prezidentimizdən xahişimiz var. Bizim ilkinimiz 15 aydır günahsız, haqdan yatır. Xahiş edirik. Kənd adından dəfələrlə müraciət toplamışıq, imza toplamışıq, göndərilib. Kənd cəmaatı özü imza göndərib prezidentimizə, vitse prezidentimizə, baş prokurorluğa. Xahiş eləmişik ki, ilkini azadlığa buraxın. Bir günahsız türmədə yatır, bir günahsız da torpağın altında yatır. Bu kəndə bir böhtandır, bu kəndə bir şərdir, ləkədir. Günahkar açıqlıqda gəzir, günahkar gözümüzün içinə baxa-baxa ərlənir. Kimdirsə, amma bizim günahsız bir ali savaddır, alimimiz türmədə günahsız yatır, haqsız yatır. Biz prezidentimizdən xahiş edirik, vitse prezidentimizdən kənd adından xahiş edirik, analar adından xahiş edirik. İlkinin bu işinlə özü maraqlansa, bizim gümanımız var ki,
bu işle dərindən maraqlanılsa ilkin azadlığa çıxar. Xahiş edirik prezidentimizdən. Diz çökürük qarşısında ilkinin azadlığına sərəncam verilsin. İlkin azadlığa buraxılsın. Ey Vəzay Doruş kızı. Mən Əliyevə Məhman azı ki, bir şəhid anası. Bir şəhid anası kimi sizə müraciət edirəm artıq dərəcədə. Mən ilkini 29 ili tanıyıram bu dondar quşu da. Gəlin gəlmişəm bura. Mən onu mən 6 dənə nəvəm var. Bu küçədə heç vaxt heç kim deyə bilməz ki, kim bir uşağa toxunub. Heç kim deyə bilməz. Başının yanına neçə məşğəli uşaqlar gəlib. Bir dənə uşağa heç salam da verməyib bu adam. Nətər oldu, bu qatil oldu. Sizdən artıq dərəcədə xahiş edirəm. Mehriban xanımla. Ondan sonra Kəmran Əliyevdən. Ondan sonra İlham Əliyevdən. 15 ayda günahsız yatır bu adam.